bugünkü mövzumuz son illər uşaqlarda ən çox rast gəlinən yeni doğulmuşlarda və kiçik yaşlı uşaqlarda ortopedik xəstəliklərin müayinəsidir. Ən çox rast gəlinən yeni doğulmuşlarda əyri ayaqlıqların olması, bunlardan valideynlər qorxmasınlar, tam olaraq müalicə olunur və ən çox rast gəlinən ikinci bir proses kiçik yaşlı uşaqlarda yastı ayaqlılardır. Buna insanlar düz ayaqlılar da, düz dabanlıq da deyilir və bunların da uşaqlarda tam olaraq müayinəsi, müalicəsini tam olaraq aparırıq.